ya da düşmür. Fikirli gedə-gedə az qala avtobusun məni vuracağını görüb qaçmaq istəyərkən ayağım burxuldu. Bunu bir nəfər Maksimada gəzənə deyəndə gözün ayağının altına baxsında dedi. İldən neçə maşına olur düşüb mindiyin. Səni göydə gəzdirir o Maksima mindiyin. Sən duymazsan bu dərdi, ay başına döndüyüm. Başda dərd çox olanda ayaqlar yada düşmür. Dağlar gözdən salınır, təpəyə dağ deyilir. Yağbal düşübdü gözdən, şora qaymaq deyilir. Xalqa üz qaralığı, qaraya ağ deyilir. Ağappaq, üz ağlığı, o ağlar yada düşmür. Göydə gəzir Məmmədlər, Hüseynlər, Həsənlər. Bir kinli baxışı ilə neçə qəlbi əzənlər. Gündə donun dəyişir Maksimada gəzənlər. Qış yazı bir geyimdə çılpaqlar yada düşmür. Ziya kimi ziyamız ağzından yaralandı. Qatillər çıxarıldı, aradan aralandı. Manqurtların əli ilə millətim uralandı, nahaq qanın qurbanı qaymaqlar yada düşmür. Bir zamanlar Şuşanı yana qurban verdilər. Kəlbəcəri, Laçını Şuşana qurban verdilər. Dağdan qaçqın gələnlər aranda can verdilər. Bu dünyanın cənnəti torpaqları yada düşmür. Satqınlar sərvətimiz satıb qumaşa bölür. Parçalayıb yerliyə, dosta, tanışa bölür. Bir milləti ləzgiyə, kürdə, talışa bölür. Doğranır məğrur ağac, budaqlar yada düşmür. Şuşanın sağlığına tuluq-tuluq içilir. Yaşayış məskəni tək Gəncə, Bakı seçilir. Öz əlimlə öz zəmim dəryazlanıb biçilir. Zəminin içindəki alaqlar yada düşmür. Çoxları mələk donlu, şeytandılar, cindilər. Dünən ulaq minənlər bugün köhlən mindilər. Başı dolu olanlar bir-bir başdan indilər. Başsıza başlı deyən alçaqlar yada düşmür. Düşmən adlı millətin dərdindən öləni çox. İçin bu xalqı içindən dələni çox. İçindən didə-didə üzünə güləni çox. Xalq adına bu qara yamaqlar yada düşmür.